2020-ci il sentyabrın 27-sində başlayan və noyabrın 9-una dək davam edən vətən müharibəsində Azərbaycan ordusu işğalçı Ermənistanın silahlı qüvvələrini darmadağın edərək böyük zəfərə imza atdı. İmza atanların imzalarını əbədiləşdirmək isə bizlərə qaldı. Şücayət göstərməklə hər ərazini işğaldan azad edən şəhid və qazilərimizin daş divarlara həkk etdikləri bu imzaları tarixin yaddaşına köçürdük. Space televiziyası olaraq qələbənin imza günü adlı fotosərgi təşkil etdik. Sərgimizin növbəti ziyarətçiləri isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyinin vətən müharibəsində döyüşən əməkdaşları oldu. Belə bir sərginin təşkil olunmasına görə Space televiziyasının rəhbərliyinə və kollektivinə təşəkkür edirik ki, onlar 44 günlük vətən müharibəsində iştirak etmiş gənclərimizin, müharibə iştirakçılarımızın, şəhidlərimizin və qazilərimizin imzalarını belə deyək bir daha xatırlamağımıza vəsilə oldular və onların işğaldan azad edilmiş torpaqlarda göstərdikləri şücaətləri, əldə etdikləri nəticələri bizim bu fotolar vasitəsilə bir daha biz görmək imkanı əldə elədik. Ziyarət zamanı Mais Musayev bildirdi ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin ümumilikdə 150 əməkdaşı vətən müharibəsində döyüşüb. Baxır insan həm kövrəlir, həm sevinir ki, yəni bu üçünü 30 ilə yaxın işğal altında olan torpaqlarımızı 44 gün ərzində igid və qəhrəman övladlarımız bunlara torpaqları azad etdilər. Foto sərgiyə baxış zamanı maraqlı anlardan biri də bu oldu ki, döyüşdə iştirak edən hərbçi fotoda öz əsgər yoldaşının divara həkk etdiyi yazısını tapdı. Bu şəkildə Zəngilan rayonunun Malakeşin kəndində, yəni bizim döyüş yoldaşımız Əskərov Qağa var, yəni onun tərəfindən yazılıbdır. Ərazi bütövlüyümüzün bərpa edilməsində, torpaqlarımızın yağı tapdağından xilas olmasında iştirak edən, şanlı qələbəmizin qazanılmasında misilsiz fədakarlıq göstərən Polad Biləkli, mübariz ruhlu igidlərimiz fotosərgiyə baxış zamanı ötənlərə xatırladılar. Həmin döyüş kadrları bir anlıq gözləri önündə canlandı. Mənim də bir dənə yazdığım söz olub, bəli, yazmışdım. Gəldik, yox uydunuz. Tuğuk kəndi istiqamətinin olunda bu sözü yazmışdım. Ən birinci qazandığımız elə o zəfər tarixin yenilənlərin içində dəmir yumruğun kiçik bir hissəsi belə olmaq elə insana xoş təəssüratlar yaradır. Bugünkü sərgi Space TV-nin müharibə iştirakçılarına göstərdiyi qayğının və diqqətin göstəricisidir. Qarabağın üzərindən qara buludlar belə mərd vətən oğulları sayəsində əbədi olaraq çəkildi. İndi azad Qarabağ səmasında vüqarla dalğalanan üç rəyli Azərbaycan bayrağı Azərbaycanımızın şərəf və şöhrətini göylərə qaldırır. Könül Aypara, Şükufə Ramizqızı, Xəyal Şükürlü, Zeynəb Mirzəyeva, Space Xəbər.